futbol ictimaiyyəti yüksək səviyyəli oyun gözləyir. Eyni zamanda çempionatın debütantı Səbail barədə danışanlarında onun ikinci zirə ola biləcəkmi? Belə bir sual yaranır. Salamlayırlar futbolçular, hakimləri və bir-birlərini uğurlar diləyirlər. Biz də hər iki komandaya uğurlar arzuluyuruq. Beləliklə, komandaların heyəti Səbail komandasında qapını Emil Balayev qoruyur. 3, Damazi Tsetskladze. 8, Akşin Muxtaroğlu. 10, Nurlan Novruzov. 11, Elman Tagayev. 17, Vüqar Nadirov. 20, komandanın kapitanı Eltun Yaqublu. 23, Iron Stati. 35, Edgaras Zarksis. 66, Pərviz Qaraxanov. 99, Maudo Jarjiye. Komandanın baş məşqçisi Samir Əliyevdir. Bu, Səbail komandasının heyəti ilə sizi tanış elədim. Görüşün hakimlərinə gəlincə, bugünkü görüşün baş hakimi milli dərəcəli referi Ramil Diniyevdir. Ona Mübariz Haşumov, İskəndər Əliyev kömək eləyir. Dördüncü hakim Orxan Məmmədovdur. Neftçi komandasının heyəti isə belədir. Qapıda Səlahiyyət Ağayevdir. 3, Mateo Mujik ilk dəfədir. Bu ilki çempionatda start heyətdə meydandadır. 6, Pavel Drexler. 10, Derlis Mezakoli və hakim fiti səsləndirir. Beləliklə, ikinci turun açılış maçı Səbail Neftçi görüşü başladı. Səbail komandası topa ilk toxunan tərəf idi. Onu meydanın rəqbət hissəsində göndərdilər, amma ötürmə dəqiq olmadı. Mezakoli. Sağ cinahdan qapı qarşısına göndərilmişdi top, amma Elnur Cəfərovun zərbəsi dəqiq olmasa da, hər halda Neftçi görüşdə 10-cu dəqiqədə nəhayət ki, qapıya zərbə endirdi. Ancaq epizod izləyirik, zərbə o qədər də qüvvətli alınmasa. Əslində, dəqiq vurmağa daha vacib idi. Burada qaydanın pozulmadığını işarə vermişdi Vüqar Nadirov. Uzaq küncə göndərilir top. Başla zərbə. Nəhayət ki, mərkəzdə iki oyuncunu keçib. Mirzəbəyev gördü, sağ cinahda topu ona göndərir. Mirzəbəyev topu cərimə meydançasına göndərdi və burada Segovia. Oyundan kənar vəziyyət də yox idi, amma Neftçinin İspaniyalı futbolçusu qapıya istənilən kimi zərbə indirə bilmədi. Mərkəzdə Herrera'nın dəqiq oyunundan sonra burada topun ötürüldüyü an hər şey qaydalar çərçivəsindədir. Ancaq Segovia qapını dəqiq nişan ala bilmədi. Qəbul elədi. Önündə Səbailin bir futbolçusu var. Daha biri gəldi ora. Cərmə meydançasına daxil oldu Elnur Cəfərov. Amma və bu hakimin fikrindən, diqqətindən yayınmadı. Topu oyuna daxil etməkdə. Sağ cinahda Vüqar Nadirov top gözləyir. Və yalnız indi top ona gəldi. Vüqar aldadıcı hərəkət cərmə meydançasına daxil oldu və iti bucaq altından topu qapıya indirdi zərbə ilə. Zərbə dəqiq alınmadı. Vüqar Nadirovun bir qədər əvvəlki epizodu aldadıcı hərəkət və iti bucaq altından zərbə qüvvətli alınmışdı, dəqiq deyildi. Küncdən zərbə vuracaq, cərmə meydançasında isə yalnız 3 futbolçu görürük. Top indi qapı qarşısına gəlir, Balayev top əlindən saldı. Hakimin qərarı. Verdi və indi oyunda fasilə yaranacaq burada. İzləyək görək, belə bir şey varmı? Hər halda bəli, toxunuş var burada Segoviyadan. Və indi futbolçular sərinləmək üçün Nadirov. Oyundan kənar vəziyyət yoxdur. Novruzov. Qapı qarşısına gələn top, başla indirilən zərbə və qapıcı Ağayev. Hücumu sol cinahda, boşluq var topda, ora göndərilir. Qaraxanov topa yələndi. Top cərmə meydançasındadır. Novruzovdan aldadı cərəkət. Mərkəzdə top ələ keçirir. Səbail futbolçularının Vüqar Nadirovun qapıya indirdiyi zərbə düz qapçının üstünə getdi. Top etmişdi. Komanda yoldaşlarının onu zərbə mövqəyinə çıxartdığı məqam. Yenidən sol cinahdan hücum. Qapı qarşısına göndərilir top və indi burada. Sadəcə topa toxunmaq lazım idi. Murad Bəyli. Murad Bəyli və
Neftçinin hesabı açmak için elde ettiği real vaziyetlerden biri. Səbail komandasının növbəti hücum cəhdi, amma ötürmə dəqiq olmadı. Baxır topu kimi ötürsün. Mərkəzdə açılır Mezakoli. Qapıya zərbə vurmaq üçün imkan var. Yalnız indi vurulur, çox qüvvətli zərbə və bravo! Akrobatik tullanışla topu 9-luqdan çıxarır. Çox gözəl bir epizod. Küncdən zərbə. Hacıyev vuracaq. Neftçi böyük qüvvə ilə irəli gəlib. Futbolçularının xeyrinə yekunlaşdı. Ələskərov topu sağ cinahda qəbul edir. Onu dərhal Mirzəbəyova verir. Mirzəbəyov cərimə meydana çıxasına daxil olur, amma bu epizodda nə baş verir? Böyük ehtimalla 4 dəqiqə əlavə olunacaq. Nurlan Novruzov topu özündə saxladı. Uzaq güncə göndərir topu. Geriyə götürülən top. Qapıya indirilən zərbə və gol! Görüşün 90-cı dəqiqəsində Səbail futbolçuları. Elman Tağayev. Dəqiqə göstərilir Elman Tağayev. Yəni çıxartdığına görə. Bəli, mühtəşəm bir zərbə idi. Elman Mehdiyevin geri ötürdüyü topu qüvvətli zərbə ilə qapıya göndər. Yox, alınmadı. Top mərkəzə ötürülmüşdü. Orada Petrov irəliyirdi, amma top ona çatmadı. Jarjiye. Və bu da hakimin final istəkli tamaşaçılar görüşün baş hakimi Ramil Diniyev. İkinci turun açılış matçı Səbail Neftçi görüşünün başa çatdığını bildirdi əziz tamaşaçılar.